Salam. Riyaziyyat yeni test toplusundan, natural ədədlər bölməsindən, səhifə 5-də yerləşən Natural ədədlərin bölünmə əlamətləri, qalıqlı bölmənin izahına başlayaq. 1-ci sual: ədədi 17-yə böldükdə natamam qismətdə 3, qalıqda 16 alınır. Ədədi tapın. Demə ədədimiz olsun x, 17-yə böldükdə qalıqda 3, qismətdə 3, qalıqda 16 alınır. Bildiyimiz kimi bölənni tapmaq üçün Nə tamam qisməti bölənə vurub, yəni 3-ü 17-yə vurub, üzərinə qalığı gəlməli, yəni 16-nə gəlməlidir. 51-dir, 16-ya də vur, üzərinə gəldikdə edər 67. E variantı. 3-cü sual, ədədlərin hansı 18-ə bölünür? Bildiyimiz kimi, ədədin 18-ə bölünməsi üçün ədəd həm 2-yə, həm də 9-a bölünməlidir. 2-yə bölünməsi üçün cüt olmalıdır. Ona görə biz A variantı və C variantından çıxırıq. Digər Əlavə variantlarda isə 9-a bölünmə əlamətini yoxlayırıq. 9-a bölünmə əlaməti isə rəqəmlərin cəmi 9-a bölünən ədədlərdir. D variantını toplasaq 7 üzərinə 4, 11, üzərinə 3, 14, 14 üzərinə 11 gəldikdə 25. Demə ödəmədi. E bəndini yoxlasaq 8 + 4 = 12, üzərinə çıx gəlirik 14, 14 üzərinə 4, 18, 22, bu da ödəmədi. Amma E bəndi D bəndi doğru cavab olacaq. Yoxlasaq 11 11 22 255 gəlsə 27. Demək, doğru cavab D variantıdır. 4-cü sualda da ədədin hansı 15-ə bölünür deyilir. Demək, 15-ə bölünməsi üçün ədəd həm 3-ə, həm də 5-ə bölünməlidir. 5-ə bölünməsi üçün ədədin kəs sona 0 və 5-lə qurtarmalıdır. 3-ə bölünməsi üçün isə rəqəmlərin cəmi 3-ə bölünməlidir. Amillentləri bir-bir nəzər yetirsək, ə demək bepəndə baxsa 3 üzərinə 4 gəlirək 7 7 üzərinə 7 14 üzərinə 4 gəlsək 18 18 3-ə bölündüyü üçün həm də sona 0-la qurtardığı üçün ədəd demək 15-ə qalıqsız bölünəcək. Növbəti 5-ci sual. Ədədi 8-ə böldükdə qalıq hansı ədəd ola bilməz? Bildiyimiz kimi qalıq 0 olmalıdır, böləndən kiçik olmalıdır. Demə on da qalıq 9 ola bilməz. Yəni qalıq 8-dən kiçik ola bilər, böyük və ya da bərabər ola bilməz. 7-ci sual: ədədin 15-ə bölünməsindən alınan qalığı tapın. 15-in yenə bölənləri 3 və 5-dir. Baxın, biz bura fikir versək, demə 1-dən 10-a qədər ədədlərin hasilinin birinci topanandır. Bu hasil 15-ə tam bölünür. Niyə? Baxın, burada 3 və 5 vuruqları var. Onda demək bu hasil də 15-ə tam bölünəcək. Burda demək qalıq qalmadı. Amma burada baxın üzərinə gəlib 1. Bir. 1 bəs biz 15-ə bölə bilmirik, yoxdur, düzdürmü? Yəni bu bölünən ədədinin üzərinə hər hansı bir 1 gələndə də qalıq nəyə bərabər olacaq elə? 1-ə 15 15-ə bölükdə elə qalıq da 1-ə bərabər olacaq. 8-ci sualda eyni qaydadır. 18-ə bölünməsindən qalığı soruşursa, indi baxın birinci topdan 18-ə tam bölünəcək, çünki burada 18-in bölənləri 2 və 9-dur. 2 və 9 var. Bunda qalıq nəyə bərabər olacaq? 1-ə bərabər olacaq. 9-cu sual. Beş rəqəmli ədəd deyir 3-ə tam bölünür. A+B cəmi hansı ədəd ola bilməz? 3-ə bölünməsi üçün dedik, rəqəmlərin cəmi 3-ə bölünməlidir ədədin. Toplasaq 4+5+7+A+B edir 16+A+B Bax, bu a + b-nin əvəzinə biz hansı ədədləri yaza bilərik? Məsələn, bölünməsi üçün variantlara baxsaq, 16-nın üzərinə ki gəlsək 18 edər. 18 olsa, tam bölünür. Bizdə ola bilməzdir. İstədim onda a bəndi getdi. 9 gəlsək, bəs 16-nın üzərinə baxın a + b-ni yerin 9 yazsaq 25 edər. 25 üçə bölünmür. Onda bu ədədin özü də üçə bölünməyəcəkdir. Mən doğru cavab hansı olacaq? B variantı olacaq. 11-ci suala baxaq. Ədədlərin 2-yə və 5-ə bölünməsini göstərin. 2 İki, ədəd 2-yə və 5-ə bölünürsə, deməli eyni zamanda 10-a da bölünməlidir. Yəni 2-ni 5-ə vururuq 10. 10-a bölünməsi üçün isə sonda sıfırla qurtarmalıdır. Demək, doğru cavab D variantı. 12-ci sualda deməli ədədlərin 2-yə və 3-ə bölünməsini göstərin. 2-yə bölünməsi üçün cüt olmalıdır. Bu C və E variantı getdi. 3-ə bölünməsi üçün isə rəqəmlərin cəmi 3-ə bölünməlidir. Onda A bənddə getdi. Rəqəmlərin cəmi 3-ə bölünmür deyə. D bəndinə baxsaq, 6 + 4 10, üzərinə 4 gəlirik 14, üzərinə 7 indi gəlirik 21. Demə 21 üçə bölündüyü üçün ədəd də üçə bölünəcək. 13-cü sual. Bölən 5 olarsa, alınabilən qalıqların cəmini tapın. Az öncə də qeyd etdiyimiz kimi, qalıq böləndən kiçik olmalıdır. Yəni hansı qiymətlər olacaq? Bölən 5-dirsə 4, 3, 2, 1 qalıq ola bilər. Topasaq edəcək 10 A bəndi. 15-ci, 16-cı sual, həti qaydımla, yəni variantdakı həddləri bir-bir böləcəksiz. Hansını da qalıq, məsələn, 23-ə 23 böldürsə, qalıqda 15dirsə, həddləri 23-ə böləcəksiz. Hansını da qalıq 15 alınırsa, onu da götürəcəksiz. Yəqin ki, bunu yazmağa ehtiyac yoxdur. 17-ci sual, ulduzun həvəsinə hansı rəqəm olmalıdır ki, verilən ədəd 9-a bölünsün? Yəni 9-a bölünmə əlaməti, rəqəmlərin cəmi 9-a bölünməlidir. Toplasaq əgər 6^4 + 3^hər hansısa bir ədəd. Deməli toplasa 13 edir. 13-ün üzərinə nə gəlsək 9-a bölünər? Aydındır ki, 13-dən sonra 9-a bölünəndə 18-dir. 18, 18 olması üzərinə 5 gəlməli. Deməli doğru cavab C variantıdır. 19-cu sual. X-in yerinə hansı rəqəmi yazdıqda gət rəqəmlər 9-a tam bölünür? Rəqəmləri toplasa 5 + 3 = 8, üzərinə 8 gəlirik. 16, üzərinə 6. 22, üzərinə 3. 25. 25 üstəgəl 2 dənə x olduğu üçün 2x yazdık. İndi fikir verək, 25-dən sonra hansı ədəd 9-a bölünür? Aydındır ki, 27. Demək onda bu cəm 27-yə bərabər olmalıdır. Bunun həlli isə 2x = 2, x = 1 məpis xn əvəzinə 1 yazmalı keçəcəy variantı. 20-ci sual: A natural ədədinə 10-a böldürükdə natamam qismətdəcək qalıqda 8 alınır. Yazırıq onda a/10 = c qalıq 8. A-nı 5-ə böldürükdə alınan qisməti bizdən soruşur. Deməcəyini 1 götürək. Onda a nəyə bərabər olacaq? 1 vuraq 10 edir 10 üzərinə 8 gəlir 18 və a olacaq 18. Nəmişə deyir? A-nın 5-ə bölünməsindən alınan qismətə məmum qismət tapın. Yəni 18-dir biz a-nı 18 tapdıq, bölürük 5-ə, bərabər olur nəyə? 3. Üç. Qalıqsa 3-ə bərabərdir. Bizdən qismət dediyi üçün yəni bu 3-ü götürürük. İndi variantlara baxırıq ki, cavab nəyə nə ifadə olunur? C-nə. Biz C-nin yerinə nəçi yazmışdıq? 1 yazmışdıq. İndi variantlarda hansında C-nin yerinə 1 yazdıqda Cavab 3 edir. Məsələn A bəndi nə baxsaq, 2-ni yerinə 1 qoysaq, 2-ni 1-ə vurub 2-1-1 ödəmədi. B bəndi nə baxsaq, 2-ni 1-ə vurub 2 üzərinə 1 gəlirik 3. Deməli nə çıxmalı idi? Cavab 3 olmalı idi. Doğru cavab B variantı. 21-ci sual A natural ədədin 8-ə bölükdə qalıqda 7 alınır. 2a + 1 ədədinin 8-ə bölündükdə alınan qalığı tapın. Və bu ədəd hansı olacaq? 15 olacaq. Yəni, Həmişə baxın, böləni evə qisməti 1 götürürsüz. 1-i 8-ə vurursunuz. 8, vurursun. 8 üzərinə 7, 7 gəlir, sonuncu 15. Və belə 8 üzərinə 7 gəlin edir necə? 15. Deməli ədədimiz necədir onda? a 15-dir. Bizə deyir indi 2a + 1 ədədini 8-ə bölündükdə alınan qalığı tapın. Yerinə yazsaq 2a + 1-də 15-i, onlar onda 2 vurax 15 + 1 edir 31. 31-i 8-ə böldükdə qalıq nəyə bərabər olacaq? 7, yəni 3 dəfədir, qalıq 7. Deməli cavab olur A bəndi. Növbəti 24-cü sual. Altı rəqəmli ədədin 6-ya bölünməsi üçün A-nın mümkün qiymətləri cəmini tapın. 6-ya bölünməsi üçün bildiyimiz kimi həm ədəd həm 2-yə bölünməlidir, həm də 3-ə bölünməlidir. 2-yə bölünməsi üçün hansı ədədlər olmalıdır? Ola bilər. Yəni sonu cüt ədədlər ola bilər. Yəni 0, 2, 4, 6, 8 ə, götürə bilərik. 3-ə bölünməsi üçün isə rəqəmlərinin cəmi 3-ə bölünməlidir. Toplasaq, əgər 5 + 2 = 7, üzərinə 4 gəlirik, 11. 11-in üzərinə 11, 11 gəlir, 22. 22 + a yazılır. Demək üçə bölməsi üçün 20-dən sonra hansı ədəd 3ə bölünür? Adın ki 24. 24 olması üçün biz a-nı yerinə çə yazmalıyıq. 2 yazmalıyıq. 2-ni götürəcəyik. Niyə? Cütüdür. 24-dən sonra hansı ədəd bölünür 3ə? 27. 27 olması üçün biz neçə yazmalıyıq? 5 yazmalıyıq. Düzdür? Amma 5-i götürə bilməyəcəyik. Niyə? Çünki sonu 5-də qutara bilməzsə axı ədədin 6-ya bölünməsi üçün. Sonra 27-dən sonra 3-ə bölünən 30-dur. 30 olması üçün də 22-nin üzərinə biz neçə gəlməliyik? 8 gəlməli. 8-i götürə bilərik. 30-dan sonra 33-dür. 22-nin üzərinə neçə gəlsəm 30-a gedər? 11 gəlsəm. Artıq bu ola bilməz, çünki biz A-nı yeni rəqəm yaza bilərik. Yani, i̇ki rəqəmli ədəd yaza bilmərik. Və burada qutardı. Bizonda a-nın yerinə hansı qiymətlər gətirəcək? 2 və 8. Yenə qeyd edirəm, 5-i niyə götürmürük? Çünki sonu 5-lə qurtarsa ədədin 6-ya bölünə bilməz. Bizəndə bu qiymətlərin cəminin soruşulduğu üçün, yəni 2 + 8 = 10. C variantı. Növbəti 26-cı sual sadədir. Yenə 3-ə bölünməsi üçün normalı rəqəmlərin cəmi 3-ə bölünməlidir. Toplasaq edir 14 + n İndi baxaq. 14-dən sonra hansı ədədlər 3-ə bölünür? 15, 18, 21, düzdür mə? İndi baxaq. 14-ün üzərinə nə gəlsə 15 edər. Aydındır ki, 1 gəlsəm sonra 18 olması üçün üzərinə 4 gəlməliyəm. 21 olması üçün 7 gəlməliyəm. Növbətdə məsələn 24 olacaq. 24 götürə bilməre yardıb. Niyə? Çünki 14-ün üzərinə 10 gəlsəm 24-ə dəyər. Yəni 147 10 ola bilməz artıq burada. Çünki 10 artıq 2 rəqəm ədəddir. Və ya da baxın, heç bu sıranı belə yazmaq ehtiyac yoxdur. 14-dən sonra bilirik ki 15-də bölündən 1-ni tapdıqsa 1. Digərlərin üzərinə 3 gələ-gələ gedin. Çünki 3-ə bölünməd axı bu. 147 olacaq cavabımız D variantı. Növbəti 28-ci sual dir hasilin 7-yə bölünməsinə alınan qalığı tapın. Rəqəmlərin hər birini ayrı-ayrılıqda 7-yə bölürük. Birinci, demək, vuruqda 7-yə bölükdə qalıq neçə qalacaq onda? 6 qalacaq. Digərində isə 7-yə bölsək qalıq 3 qalacaq. Orta vurma işarəsi olduğu üçün 6-nı 3-ə vurduq, 7 * 3 = 18. Bəs 7-yə bölükdə qalıqda 18 qaldı. Məsələn, ona görə təsini endiririk. 18-i bir də 7-yə bölürük. Neçə dəfə düşür? 2. Qalıq 4. Məqalıq nəyə bərabər olacaq? 4-ə. C variantı. 8 də 29 də eyni qaydadır. 8-ə bölürük, qalıq nə qalırsa, hasillərini tapırıq və yenidən 8-ə bölürük. 30-cu sual. D beş rəqəmli ədədini 5-ə böldükdə qalıqda 4 qalır. Həm də ədədin 18-ə tam bölündüyünü bilərək, xy hasilini tapın. Demə ədədimiz 7x23y. Beş rəqəmli ədəddir. 5-ə bölündükdə qalıqda 4 danır. Demə hansı ətdər 5-ə bölünür? Sonu 0-la və 5-lə qurtaran ətdər. Qalıqda 4 qalırsa, onda onların hər bir üzərinə 4 gəlir. Yəni sonunda nə qutaracaq? Ya 4-lə qurtaracaq, ya da 9-la qurtaracaq ki, qalıqda 4 qalsın. Yəni əvəz dedik ki, 0 və 5 olmamalıdır 5-ə bölmək üçün. Və bunların hər bir üzərinə 4 gəldik ki, qalıqda 4 qalsın. demək ə, ədədin sonu ya 4-lə qurtaracaq, ya 9-la qurtaracaq. İndi baxın, digər cümlələrə fikir versək, bu ədəd 18-ə tam bölünür. 18 cüt ədəd olduğu üçün y-nin də axırı, yəni ədədin də axırı cüt ədədlə qurtarmalıdır. Onda burada nə alınır ki? y 9 ola bilməz. Demə, y necədir onda? 4-dür. Qiyməti yerinə yazsaq onda ədədimiz olar 7x234. Bu ədədin 18-ə bölünməsi üçün 9-a da bölünməlidir. On doquza bölməsin rəqəmlərini toplayırıq 7^2 + 3^4 + x edir 16^x 16-dan sonra hansı ədəd doquza bölünür? Aidən ki 18. 18 olması üçün x-in içə yazmalıyıq 2. Demək x oldu 2, y oldu 4. Hasili dediyi üçün 2-ni vururuq 4-ə bərabərdir 8. A variantı 32-ci sual. Üçə qalıqsız bölünən natural ədədləri 12-yə bölündükdə alınan müxtəlif qalıqların cəmini tapın. 3-ə bölünən ədədləri ardıcıl olaraq yazaq. Hansılardır? 3, 6, 9, 12, 15. Belə davam edir. İndi bu ədədlərin hər birini 12-yə bölək. 3-ü 12-yə böləndə neçə dəfə düşəcək? 0 dəfə, qalıq nə olacaq? 3. 6-nı 12-yə böldükdə qalıqda 6 qalacaq. 9-u 12-yə böldükdə qalıqda 9 qalacaq. 12-ni 12-yə böldükdə 1, qalıq 0 qalacaq. 15-i 12-yə böldükdə 1, qalıq 3 olacaq. Həm belə davam edir. Bizə müxtəlif dediyi üçün ancaq müxtəlifləri götürürük. 3, 6, 9, 0. Bunların cəmi deyir, nəyə bərabərdir? Toplasaq bərabər olar 18-ə. Demə müxtəlif rəqəmlərin cəmi 18-ə bərabərdir. Yəni çalışın yazanda 3-ə bölüntüləri sırayla yazasınız. Yəni arada heç birini ötürməyəsiz. Demək cavabıdır 18. Növbəti 34-cü sual. AB ədədini BA ədədinə bölünməsindən alınan qalıq tamam qismət vahidə qalıqsa 36-ya bərabərdir. A ola biləcək qiymətlərin cəmini tapın. Demə AB ədədini bölürük BA ədədinə. İti məqismət 1-ə bərabərdir, qalıqsı 36-ya bərabərdir. Mərtəbə topanların cəmi şəklində göstərək. Amma birinci gələn AB-ni tapaq. AB nəyə bərabər olacaq? 1 * BA, yəni BA ^ 36. İndi isə mərtəbə topanların cəmi şəklində göstərək. 10 ^ B = 15 ^ A ^ 36. Sadələşdirsək 9A çıxaq 9b 9, 9 də mötərizə xaricinə çıxarsaq bərabərdir 36. Buradan alınır ki, a - b = olmalıdır 4-ə. Hansı ədədlərin fərqi 4-ə bərabərdir? 5-dən 1 çıxanda, 6-dan 2 çıxanda, 7-dən 3 8-dən 4, 9-dansa 5 çıxandır. İndi bura fikri verək. Baxın, ə, 51 olur, düzdür? Yəni, A-nın yerinə 5, B-nin 1 yerində ya, 51. 51-i 15-ə böləndə qalıq 36 qala bilməz axı. Deməli bunu götürmürük. Eyni qaydada 62-ni 26-ya böləndə, baxın A-b-ni B-a-ya bölməliyik. Yəni 62-ni 26-ya bölməliyik. Qalıqda yenə 36 qala bilməz amma 72-ni 37-yə böldükdə 34-ü, 48-ə böldükdə ola bilər. Çünki nə olmalıdır? Qalıq böləndən kiçik olmamalıdır. Demək onda bizdə hansını soruşurdu? A-nın ola biləcək qiymətlərinin cəmini soruşurdu. A hansı qiymətlər ola biləcəyində? 7, 8, 9 ala biləcək. Amma 9-u gəlin yoxlayaq görə həm düz gəlirmi? Yəni içərisində bir dəfə yerləşirmi? 73 üzərində 37, aha, 1 dəfədir. 84-ün içərisin 48 1 dəfə, 95-in içərisin 59 1 dəfə. Demək, hər biri ödür. Topasaq bizə cavab neçə verəcək? 24. E variantı. 35-ci sual. Həm 2-yə, həm də 7-yə bölünən neçə üç rəqəmli ədəd var? Ədəd həm 2-yə, həm də 7-yə bölünürsə, eyni zamanda 14-ə də bölünməlidir. Yəni 2-ni vururuq 7-yə 14. Ç bir rəqəmə həddə demək 99-a qurtarır. 99-un içərisində neçə 14 də 14 yerləşirsə, onu da tapırıq. Bərabərdir 7. Yəni qalıq bizə lazım deyil. Neçə ədəd 14-ə bölünürsə, onun sayını götürərik. Bu isə 7-yə bərabərdir. 37-ci sual. Ədədin 3-ə, 4-ə bölünməsinin alından qalığı tapın. Hər bir ədədi ayrı-ayrılıqda 4-ə bölək. 7219-un 4-ə bölünməsi üçün demək sonuncu iki rəqəmə baxırıq 19. 19-un içərisində 4 4 dəfə qalığı nəyə bərabər olacaq 3-ə. 74-ə baxırıq indi 74 4-ə böləndə qalıqda 2 qalacaq. kvadratı üstəgən 3 bərabərdir edir 39. Qalıq aldım ki 39 qala bilməz. Ona görə yenidən 39-u 4-ə bölürük. Qalıq bərabər olur 3-ə. Mə doğru cavab 3. 39-cu sual. AB ədədini 9-a böldükdə qalıqda 5 alınır. ABC də 9-a tam bölünürsə C-ni tapın. Qalıqda 5 qalır. AB ədədi 9-a bölünməsi üçün rəqəmlərin cəmi 9-a bölünməlidir. Burada qalıqda 5 qalıbsa, onda baxın Rəqəmlərin cəmi e, neçə götürülməsən, 9 olsaydı bu rəqəmlərin cəmi 9-a tam bölünürdü. İndi üzərinə də həmin o 5-i gəlirəm ki, 9-a bölündə qalqında qalsın, 5 qalsın. Deməli onda AB-nin rəqəmləri cəmi nəyə bərabər olacaq? 14-ə bərabər olacaq. Amma ABC -si ədədi 9-a tam bölünürsə, bax indi mən A ilə B-nin rəqəmləri cəlinin yerinə 14 yazıram. Üzərinə bir C də gələndə nə olmalıdır? 9-a tam bölünməlidir. İndi 14-dən sonra hansı ədəd 9-a bölünür? Adincə 18. Onda C neçə olmalıdır? 4 olmalıdır. Və doğru cavab 4. 41-ci sual x/y 6 qalıq 2-yə, y/z 5 qalıq 4-ə bərabər olarsa, x dəyərini söyləyəyəm tapın. Və hər birində bölənəni hesablayaq, nəyə bərabər olduğunu tapaq. Və x nəyə bərabər olacaq? 6y + 2-yə. y nəyə bərabər olacaq? 5z + 4-ə. y-nin bu qiymətini gətirək yerində yazaq. 6 * 5z + 4 / 2 Nötəsənə atsək 30z + 24 = 26. Biz burada z-ə hansı qiyməti verirsə verək, 30-a vurduqda nə olacaq? Sonu 0-la qurtaracaq. Yəni bu ədədin sonuncu rəqəmi 0-dır. Sıfırdır. Sonu 0-dırsa, üzərinə 0-ın da üzərinə bu 26-nı gələndə sonla nəm qurtaracaq? Aydındır ki, 6- ilə qurtaracaq. Çünki 0-ın üzərinə 6 gəldikcə 6 edir. Demək x-ın Sonuncu rəqəm nədir? 6. Çeləb olur 6. 43-cü sual. M natural ədədini 7-yə böldükdə qalıqda 6 almur. M kvadrat + 3M/7-dənin 7-yə bölündükdə qalıqda neçə alınar? Demə M ədədi nə bərabər olacaq? Demə 7-yə böləndə qalıqda 6 qalırsa 13 olacaq. 7-ni vururuq 1-ə, üzərinə 6-nı gətiririk. İndi həmin bu 13 qiymətini gətirib ifadədə yerinə yazsaq 13 kvadrat + 3 vur 13 + 7 bərabərdir 169 + 39 + 7 bərabərdir 169-un üzərinə 39 gəldikdə edir 208 üzərinə 7 gəldikdə 215 215-in 7-yə bölünməsindən alınan qalığı soruşursa, 215/7 düşür qalıq neçə? 5. Qalıq bərabər olacaq 5-ə. Yəni 30 dəfə düşür, qalıq 5 qalır. Demə yəni, doğru cavab 5. 45-ci sual. N ədədini M kubu ədədinə böldükdə qalıqda ə, 31 alınır. E n ən kiçik qiymətinin rəqəmləri cəmini tapın. Baxaq. Demək, e n-i m kubuna böldükdə qismətdə 2, qalıqda 31 alınır. E n-in ən kiçik qiymətinin rəqəmləri cəmini bizdən soruşur. Baxın, burada m kubudur. Qalıq necədir? 31. Qalıq 31dirsə, onda bu m kubu ola bilməzdir. 31-dən böyük də dolmalıdır. Əmə e, men hansı qiymətləri verə, verə bilərəm onda? Mən 1, 2, 3 verə bilmərəm çünki 1-in kubu 1 edir, 2-nin kubu 8, 3-ün kubu 27. Amma 4-ün kubu yaza bilərik. Yəni m 4 götürə bilərik çünki onda neçə edər? 64 edər. Yəni 64 31-ə nol da artıq böyük oldu. Onda n neçə olacaq? n tapmaq üçün bölənə qismətə vururuq. Yəni 64-ü vururuq 2-yə. Qalığı isə üzərinə gəlirik. 128 üzərinə gəlirik 31-i bərabər olur 159-a. Doğru cavab 159. 46-cı sual. 46-cı sualda kitabın arxasında səhiflik var, cavabında 8.5 yazılıb. Səhv etmirəmsə. Hesablayaq. Demək, 4-ə bölükdə qalıqda 2 alınırsa 4-ə bölmə əlamətinə görə sonuncu rəqəmi 4-ə bölünməlidir. Getəsiniz. Ətə də 4-ə bölünsün. Baxın, əgər sonun e, ifadənin hə, ən böyük qiymətini bizdən soruşur. İfadənin ən böyük qiymətini soruşursa, onda a/b + c/d-dir. a/b-ni biz ən böyük götürməliyik. c/d-ni ən kiçik götürməliyik ki, ifadənin qiyməti ən böyük olsun a/b-nin ən böyük qiyməti nəçi ola bilər? Baxın, kirəgəmin sonuncu iki rəqəmi 4-ə bölünürsə 96 olsaydı 4-ə tam bölünür, düzdür? Amma qalıqda 2 qalırsə, nəçə götürəcəyəm onda? 98 götürəcəyəm. Deməndə a/b-nin ən böyük qiyməti nə olacaq? 9/8. c/d-yə baxaq indi mess idi. Ən kiçisi ola bilər. E, kitabın arxasında bunu 02 kim götürüblər? Çünki 00 olsaydı tam bölünərdi. Üzə e, qalıqda 2 qalması üçün 02 yazıblar. Yəni o qaydını hesablar, 8.5 alıblar. Amma ki biz 10 yazsaq, C-nin yəni əvəzinə 10 yazsaq, 14-də böləndə qalıq nə qalacaq? 2 qalacaq, düzdür? Yəni C-nin əvəzinə nə şey yazırıq? 10 yazırıq. Yəni 1 0 yazırıq. Onda cavabımız nəçə edəcək? 9 + 8 = 17. 1-ə bölürsə nə çədir? 17. Demə doğru cavab 17 olacaq. 47-ci sualda yenə eyni qayda ilə həll olunur. Bu günlük bu qədər. Sağ olun.